2021-ci il avqustun 21-də xidmət etdiyi postda intihar etdiyi deyilən əskər Aydəniz Əskərlinin valideynləri onun düşmən gülləsindən həlak olduğunu, amma faktın gizlədildiyini, buna görə də övladlarına şəhid statusunun verilmədiyini söyləyirlər. Bunlar deyir ki, nəm özü vurub, nəm nağarıb, əskərin burasını yarıblar, beynin yarıb çıxardıblar. Yaxşı, bir əskər özüm vurubsa, bunun burasını nöşkarıb çıxardıb, için çalatını götürürlər, beynin nöşkarıb çıxardırlar. Əskərin bir gözü yoxdur. Gözü, bu gözü yox idi. Çənə buradan sınıb, dişləri qırılıb, yuxarı dişləri qırılıb, ağız cırılıb belə. Bu güllə dəyib beyni dağıtsın və bu göz nöş çıxır və ağız nöş cırılır, dişləri nöş qırılır. Ekspertiza rəy vermişdi ki, ya ki özünə yaxın məsafədir. Yaxın məsafədir ki, bunlar bilmir kimdir və özüdür, yaxın məsafədən kimsə bunu vurub bilinmir. Post olub gecə qaranlıqda, heç kim deyəsinə demir. Balamın haqqını tələb edirəm. Balamın o dağlara tökülən qanını tələb edirəm. Üstəntik mənə göstərdi o dağlara tökülən qanını. Əskər Aydəniz Əskərlinin atası Elvin Əskərov deyir ki, faktı araşdıran Gəncə Prokurorluğunda şahid qismində oğlu ilə birlikdə xidmət edən heç bir əskər dindirilməyib. Biz getdik ora Gəncə Prokurorluğuna. Orada mını ilə duran posta uşaqları 30 metre, 40 metre mesafede olan uşaqların heç birini getirmədilər oraya. Getiriblər ora, mənim oğlum için kimsə gidib şey alıb getirib, telefon. 5 ay bundan qabaq, onu getiriblər. Bırak ki, sənin oğlu için telefon aldım. Mən de oğlum için telefon aldım, mən bu telefon alanı dinləyirəm. Onunla posta deyən əskər getirdi. Nəm mənim için, görüm o nə deyir. Getirmədi oraya prokurorluğa. Biri də gətirib ki, nəm oğluna bu 30 qadı olub. Hə, olub. 30 qadı olub, gəlib buradan qayıdıb. Mərhum əskərin atası mümkün bütün aidiyyəti qurumlara müraciət etdiyini, amma bir nəticə ala bilmədiyini deyir. Milli Məclisə müraciət eləmişəm. Elmirə Qafarovaya. Azərbaycan Prokurorluğuna. İlham Əliyev, Mehriban Əliyev. Hərbi səfərbərlik. Müdafiə Nazirinin qabağına da girmişdim. İçəri buraxmadılar bizi. Ki olmaz, Müdafiə Nazirinin başı qaçışıqdır, əmələ gələn şey döyürür. İndi 20 dənə məktub atmışam. Bir dəqiqənin içində evi dolu məktubdur. Axşam da yenə 4-ünü atdım, getdi. Cavablar gəlir ki, belə də o 10-sünü atır, hərbi səfərbərlik baxsın bir şey. Hərbi səfərbərlik deyir ki, gedin Müdafiə Naziri baxsın bir şey. Müdafiə Naziri deyir ki, nə bilim, Milli Məclis baxacaq, Azərbaycan Prokurorluğu baxacaq. Hamısı ilə ki, bizi fırladırlar, bizə heç nə demirlər. Hüquqşünas Agil Layıc deyir ki, əgər valideynlər övladlarının intihar nəticəsində deyil, şübhəli vəziyyətdə öldüyünü iddia edirlərsə, bu zaman yaşadıqları ərazinin məhkəməsinə xüsusi icraat qaydasında müraciət edərək, mərhumun xidmət zamanı düşmən təxribatından həlak olduğunu məhkəmə aktı ilə təsdiq etməlidirlər. Və bundan sonra həmin şəxsin statusundan asılı olaraq müvafiq icra hakimiyyəti orqanı həmin məhkəmə qərarını icra etməlidir və ona şəhid statusu verməlidir. Yəni qanunda da birbaşa qeyd olunub ki, şəhid statusunun verilməsi üçün hərbi qulluqçulara nisbətdə Müdafiə Nazirliyinin arayışı ilə və digər şəxslərə nisbətdə isə əksər hallarda hərbi xidmətə çağırış və səfərbərlik idarəsinin verdiyi arayış əsasında verilir. Hüquqşünasın sözlərinə görə müraciətdən sonra ekspertiza təyin edilə və araşdırma yenidən başlaya bilər. Onlar məhkəməyə verdikdən sonra xüsusi icraat qaydasında məhkəmədə iddia qaldırdıqdan sonra ərizə ilə müraciət etdikdən sonra məhkəmə borcludur ki, məsələni dəqiqləşdirmək üçün həm psixoloji ekspertiza keçirsin, düzdür, o adam sağ deyil hal-hazırda və yaxud da ola bilsin ki, şəxsin yenidən qəbirdən çıxarılması ekskumasiya halı baş verə bilər və digər tərəfdən şahid ifadələri ilə təsdiq oluna bilər, hansı ki, həmin ölən şəxsin şəhid statusu verilməsi iddia olunan şəxsin hərbi qulluqçu köməkçiləri də və yoldaşları həmin prosesə cəlb olunmalıdır və bu kompleks bir proses olacaq. Və burada ekspertiza rəylərindən tutmuş, şəxsin xidmət etdiyi ərazi də çox önəmlidir və eyni zamanda hal şahidlərinin və şahidlərin ifadələri də çox önəmlidir. Agil Layıc bildirir ki, əskərə şəhidli statusu verilərsə, mərhumun birinci dərəcəli qohumları dövlətin nəzərdə tutduğu imtiyazlardan yararlana, həmçinin şəhidin adının əbədləşdirilməsini tələb edə bilərlər.